Bəli, bizim yerləşdiyimiz coğrafya, Azərbaycanın yerləşdiyi məkan hər zaman dünyanın müxtəlif xalqlarının, müxtəlif işğalçı imperiyaların diqqət mərkəzində olubdu və tarixin müəyyən mərhələlərində bu zaman-zaman həmin işğalçıların hədəfinə məruz qalıbdı. Amma buna rəğmən Azərbaycan xalqı, Azərbaycan türkü özünün böyüklüyünü qorumağı bacarıbdı, özünün milli mənəvi dəyərlərini yaşatmağı bacarıbdı. Baxmayaraq ki, müəyyən dövrlərdə farsların, ərəblərin, eyni zamanda rusların əsarəti altında olmuşuq, amma mənliyimizi, mədəniyyətimizi, milli kimliyimizi heç vaxt unutmamışıq. Onu hər zaman qoruyub saxlamağı bacarmışıq. Və onun nəticəsidir ki, biz 44 günlük savaşda da özümüzün milli birliyimizə nail olduq və bir daha Azərbaycan coğrafiyasında yaşayan hər bir Azərbaycan vətəndaşının, hər bir Azərbaycan sakininin imkanlarını ortaya qoyduq və təbii ki, dövlətimizin ətrafında birləşməklə mənfur erməniləri və eyni zamanda onların havadarlarını məğlub etməyi bacardıq. Bu, Azərbaycan oğlunun, Azərbaycan qəhrəmanının, Azərbaycan əsgərinin sayəsində reallaşan bir tarixi hadisə oldu. İndi istərdim həmin tarixi hadisələrin bir parçası olmuş növbəti qonağımızı, qazimizi sizə təqdim edim. Verilişimizin qonağı Mərdan Hüseynovdur, Ağdaş sakini, Qarabağ müharibəsinin, 2-ci Qarabağ savaşının iştirakçısı. Mərdan, xoş gördük, sabahın xeyir olsun. Qayıdaq. Bilir bundan öncəki dönəmə. Bildiyim qədər sənin döyüş yolun Cəbrayıldan Şuşaya qədər çox uzun bir döyüş yolu olubdu. Döyüş günlərini, Azərbaycan əsgərinin o mənəvi psixoloji hazırlığını, Azərbaycan əsgərinin döyüş meydanındakı belə deyək, o vəziyyətini istəyərdim tamaşaçıların diqqətini çatdırasın. Mən öncəliklə hər kəsi salamlayıram buradan. Yəni bizi bura dəvət etdiyiniz üçün. Və mən sentyabr ayında könüllü olaraq komissiyaya yaxınlaşdım. Rusiyaya hərbi xidmətçi yaxınlaşdım və mənə yaşımla əlaqədar aparmadılar. Həqiqətən. Və mən bir neçə dəfə gedib gələndən sonra 29-cu günüm mən könüllü olaraq mən həm də öz xidmətimdə hərbidə olanda 2006-da kursant olmuşam, tank komandiriyəm mən. Yəni tank komandiri olaraq və məni tankist kimi apardılar. Getdik biz Cəbrailə. Orada tankist kimi mən iştirak elədim, Hadurda kimi. Düşmənin bir neçə texnikasını məhv elədim və orada yazılıbdır, necə məhv eləmişəm. Və Hadurddan sonra və tanklardan düşüb artıq düşmənin üzərinə əlimizdəki silahla getdik və düşməni həqiqətən sarsıcı vura-vura, həqiqətən düşmən necə qaçırdı, bilin Allah bilir, nə iləri var edirsə, hər şeylərini qoyub qaçırdılar, istər texnika, istər silah, istər sursa. Yəni, çünki nəyə görə qoyub qaçırdılar? Ona görə onlar silahlarını, hər şeyini qoyub qaçırdılar ki, biz öz torpaqlarımızı almağa gəlmişik, onların öz torpağı da ölür. Ona görə qoyub qaçırdılar və biz orada bir ruh, bir əhval var idi bizdə. İstər hava şəraiti, istər fərqi yox idi bizə, yəni qabağımıza bir maliyyə gəlmirdi. Yəni. Maniyyə yox. Və əlbəttə ki, yox idi. Yəni o istiqamətlərə döyüşə-döyüşə getdik və Şuşa istiqamətinə kimi, Şuşaya kimi getdik. Həqiqətən orada Şuşa istiqamətində daha bizim döyüş taktiklərimiz daha da gücləndi. Çünki düşmən geri çəkildikcə Şuşa istiqamətində özlərinə mövqe seçirdilər, bəndlər yaradırdılar. Və düşmən inanmırdı ki, biz Şuşaya girək və çünki düşmən onu hesab edirdi ki, biz bütün ərazini alsaq da bunlar gedib orada arxada özlərinə bir yer qoyub, çünki Şuşanı biz almağa onların ağına gəlmirdi. Onlar hansısa yolu gözləməkdən biz başqa bir istiqamətdən hərəkətə keçmişdik və Şuşanı, üzr istəyirəm, o istiqamətdən də elə azad etdik. Və noyabrın 5-i düşmənin atılan texnikasına, tank mərmisinə mən kontuziya aldım, torpaq altında qaldım və şəhidlərin içində ayılmışam. Hal-hazırda, yəni bara travma aldım, gözlərim zəiflədi. Yəni yararsız qazi adlı versə də mənə dövlətimiz, yəni yararsız olsam da yenə də mən yəni olmaz inşallah, yəni yenə də mən hazıram bu dəqiqə, yəni o döyüşə getməyə, yəni o torpaqlarda. Özünün hərbi biliklərini əlbəttə ki, yenə də həqiqətən də Allah bizim prezidentimizin canını sağ eləsin. Prezidentimiz də bizə çox dəstək oldu və onun yumruğu ətrafında birləşdik və torpaqlarımızı azad etdik. Tarixin və xüsusən də 20-ci əsrin
40-cı illərinə nəzər salsaq, bizim hərb tariximizdə tankçı deyəndə gözümüzün önündə Həzaslanov canlanır. Həzaslanov iki dəfə Sovet İttifaqı qəhrəmanı olmuş Azərbaycan oğudur. Və təbii ki, biz uşaqlıqda oxuduğumuz dərsliklərdə, eyni zamanda baxdığımız filmdə də Həzaslanovu hər zaman bir qəhrəman kimi qürurla yad eləmişik. Və əminəm ki, sənin də bir tankçı olmağında o Həzaslanovun belə deyək də bir ruhu olubdur. Həzaslanovun keçdiyi döyüş yolunda sənin o həyat fəaliyyətinə bir təsir olubdur. Düzdür. Mən bizim tankçı olduğuma görə həm də mən hərbi xidmətdə olduğum şeydə mən fəxri fərmanla gəlmişəm və çünki hərbi hissədə 2 dənə tankçı var idi, güclü tankçı, onun biri də mən idim. Və bu səfər biz döyüşlərə qatılanda 2-ci Qarabağ müharibəsində mənə orada dedilər ki, yadından çıxmışlar 14 ildir sən bu tank seyləmişsən. Dedim, xeyr. Və mən oturdum, bizim komandir var idi, mayor idi, səhv eləməmsə adı yadından çıxıb yanı onun. O mənə qoca deyirdi. Oturdum tanga dedi, qoca, yadındadır hər şey, çünki bu döyüşdür. Çünki mən tangın içində oturanda keçdiyi bu kursant dövrü bütün həmən o şeylər hamısı gözüm qabağına canlandı və komandirdən hiç soruşmadan mərmini və yüklədim və döyüşə hazır oldum. Döyüşə də girdim. Komandir düşünübdür ki, müharibənin, təbii ki, döyüşün ab-havası, onun psixoloji yükü bir qədər ağır olur. Ola bilər ki, unutmursan, amma o sənin peşəkarlığının göstəricisidir ki, sən o təhsil aldığın müddətdə tankdan necə davranmaq, onun hərbi taktiki baxımından necə idarə eləmək, onları şükür ki, hamısını yadında saxlamışsan və döyüşdə də o imkanlarından istifadə eləmişsən. Sənin üçün qeyd elədin, sən döyüş yolun iki mərhələdən ibarət ol. Tankçı kimi və bir də piyada qoşunu kimi. Həmin o hər iki döyüşü müqayisə eləmək istəyərdim, onları bir fərqin ortaya qoyarsan. Eyni zamanda həmin hər iki döyüşdə sənin üçün ən yadda qalan hadisələri də tamaşaçılarımızın diqqətinə çatdırasın. Mən ən çox tankçı olanda, tank elə bir şey ki, bir var insan pehota şəklində gedib hassa bir mövqe seçəsən və tanqda bizə tankı yeriyən tabut deyirlər. Tanqda yeriyən tabut deyirlər. Çünki tank görünür axı. Və biz hücuma keçən vaxtı həqiqətən tanklarımızı düşmən tərəfdən çox vururdu. Mən bir yadımda qalan o şey var ki, biz döyüşə girdik, belə bir dağ var idi, yol idi. Bizə dedilər ki, yəni eyni istiqamətdə gedin, çox da tanklar açılmasın. 21 dənə tank edik, döyüşə girdik o istiqamətdən. 21-i də eyni anda, eyni hərəkət. Bəli, eyni istiqamətdən girdik. Və dedilər ki, bizə əmr gəldi ki, açılmayan, bilmək olmaz yerdə minalar olar, açılmayan. Və biz getdik, mövqeylərdə baxdıq ki, düşmənin əks istiqamətdə tank var. Ebi dağ kimi səngərdən çıxır, atır, qayıdır, girir. Artıq onun üçün mövqe müəyyənləşdirir. Elə bir ki, çıxır, biz onu görmürük. O bizi görür yüksəkdə. Oradan çıxır, bizi atır, qayıdır, girir. Və bir neçə texnikamızı hətta yəni sıradan çıxartdı. Və mənim sürücü var idi. Salihov, Afiq var idi. Ona mən əmir verdim ki, yəni daha da biraz mane yarat, çünki o manelər biz keçmişik. Çünki biz kursant olan vaxtı, biz çəkilişdə olan vaxtı həmən manelər keçmişik, güya minadır. Yəni zigzag formasında. Tank bizi güya vurur. Həmən mənla, yəni Şirmafunla əmir verdim ki, belə versin. Və sürə-sürə mən həmən tanga 2 dənə mərmi attım. Həmən tanga mərmi attım ki, tank bir şey çıxmadı oradan. Çünki baxdı hücuma gedirik. Və eyni istiqamətdə həmən yerə hücum etdik. Və o tangı məhv elədik. Tanga həqiqətən məhv elədik. Və ondan sonra əraziyə çıxanda biz, biz sağ tərəfdə bir ərazi var idi. Dağdan qutarı əraziyə çıxanda bunu düşmənin bütün texnikası yığılmışdı. BMP-lər, tanklar bizim istiqamətə üzü bizə. Biz oradan çıxmaqla qayıtlar bizi vurmaq istəyirlər. Amma yəni o şeyi bacarmadı. Biz o qədər yəni onlara dayanmadan atəş açdıq ki, bəziləri BMP-lər qaldı orada qoydular qarşıda. Bəziləri yəni sıradan çıxartdıq, vurduq şəxsiyyətlə bir yerdə və ondan sonra onlar çəkildi. Biz də Hadurta girdik. Hadurta bizə əmr verildi, tanklar dayandı və tanklardan düşdük. Nə üçün düşdük? Çünki Hadurtdan o istiqamətə düzdür yollar var idi. Amma biz Hadurtdan sonra məcbur qarşısında meşələrlə getməliydik. Yəni tankın hərəkəti o ərazidə mümkün idi. Çünki meşələrlə
pehota şəkildə getməliyik və mövqe seçəsi. Və ondan sonra tankları orada saxladıq. Tanklar başqa bir komandirlər tərəfindən saxlanıldı. Nə üçün? Bizə birdən ehtiyac olarsa, komandirlər bizə tankdan köməyə gəlsin. Biz və əks istiqamətlərdə erməni akujeni alala və ermənilər məhvəliliyə Şuşa istiqamətinə kimi getdiyi inşallah. Heç oldu mu? O mənfurları üzbəyüz yaxın bir məsafədən görülür, onların sifət cizgilərini görülür. Əlbəttə ki, əlbəttə ki. Onlar erməni tuturduq biz, həqiqətən erməni tuturduq. Ermənilər bizi bilirlər, müsəlman olduğumuzu olsa bilirlər, bütün dövlət bilir. Onlar bilirlər ki, biz onlara yazımız yazıq, onların bir xüsusiyyəti var idi, əllərin belə qoyub, Allahın adını çəkə bilmirlər, Əlləq deyirlər, qışqırırlar, Əlləq, Əlləq, vurmayaq deyir. Yalvarırdılar. Yalvarırdılar. Və onun yalvarışına baxırdım, xüsusən də gözlərim dolu, onun yalvarışına baxırdım və bizim bu 91-93-cü ildə bu uşaqlarımızı məhv edə məhlərinə baxırdım. Hoca alda necə öldürüklər onları? Onlara baxırdım, mən çünki o qədər məyyal varsın ki, çünki onlar bizim bazımızı, anamızı başına oynatıblar və körpə bir övladlarımızı, gələcəyimizin əsgərlərini qırıblar. Ki, həqiqətən əsgərlərimizi qırıblar ki, bunlar gələcəkdə bizə, üstümüzə, yəni torpağımızı almasınlar. Amma xeyir olmadı. Həqiqətən gözünə dik baxa-baxa, baxa-baxa məhvəliyə gedirdik. Nə qədər yalvarırlar bizə. Yalvarış da ki, o şeyi xatırladırdı mənə. Bizim körpələri, anaları, bacıları pisikinə qoymaqlarına görə. Bəli, bizim bütün döyüşçülərin, Azərbaycan Silahlı Qüvvələrinin bütün şəxsi heyətinin təbii ki, o döyüşlərə qatılan zaman uzun illər bizim hər birimizin istər mətbuat üzərindən, istərsə orta məktəblərdə, dərsliklərdə, müxtəlif tədbirlərdə hər zaman bizim dövlət olaraq ideoloji işimiz ondan ibarət olubdur ki, biz o faciələri başımıza gətirilən həmin o bəşəri cinayətləri unutmayaq. Xüsusən Xocalı faciəsin, Ağdaban faciəsin, Qaradağlı faciəsin, Şerli faciəsin, Ballıqaya faciəsin, bunlar hamısı soyqırım hadisələr olubdur. Bunlar insanların etnik mənsubiyyətinə görə, milli kimliyinə görə onların yer üzündən silinməsi olubdur. Bugün əgər az yaşlı uşağa, o körpələrə onlar süngüyə taxırdılar. Üzr istəyirəm, qadınlarımızın müxtəlif orqanlarını kəsirdilər. Ən vəhşi davranışları belə nümayiş elətdirirdilər. Terrorçu, terrorçudur, gəlir bir yeri partladır, çıxır gedir. Amma deyək ki, bunlar terrorçudan da üst səviyyədə olan bir məxluqdurlar. Bunlar insanlığa qarşı ən böyük cinayəti törətmiş bir məxluqdurlar və təbii ki, onlara heç vaxt bağışlamaq olmaz. Onları döyüş meydanında, onların yalvarışlarına baxmaq olmaz və Azərbaycan əsgəri də təbii ki, bu işin ötəsindən gəlibdir. Düzdür, biz əsir götürülən ermənilərlə beynəlxalq hüquq normaları çərçivəsində, müharibə şərtləri çərçivəsində, eyni zamanda 1949-cu Cenevrə Konvensiyasının şərtləri çərçivəsində davranmışıq və biz bir dövlət olaraq öz hüquqi imkanlarımızı ortaya qoymuşuq, amma döyüş meydanında təbii ki, düşmən bağışlanılmazdır. Düşmənin bizə qarşı elədiklərini biz 5 qatını onlara yaşatmalıyıq və təbii ki, Azərbaycan əsgəri, bəli, 2914 nəfər olan Azərbaycan şəhidi, eyni zamanda sizin kimi qazilər və digər bizim hərbiçilərimiz düşməndən o qisası artıqlaması ilə aldılar. Əlbət. Amma bundan sonraki mərhələdə qarşımızda duran vəzifə və missiya bu qələbəni qoruyub saxlamaqdır. Eyni zamanda bundan sonraki mərhələdə düşmənlə informasiya məkanında olan savaşımızı uğurla sona çatdırmaqdır. Və onu davamlı olaraq, sistemli olaraq həyata keçirmək lazımdır. Nəzərə alsaq ki, ermənilərin dünya xaricində çox güclü şəkildə formalaşmış, təşkilatlanmış lobbiləri var, onların diaspor təşkilatları var və biz də həm ölkə daxilində, həm də ölkə xaricində olan bütün azərbaycanlılar düşmənə qarşı bu informasiya savaşında da birləşməliyik və onların iç yüzünü imkanlarımız daxilində dünyaya təqdim eləmişik, amma bundan sonra da onu daha çılpaqlığı ilə dünya ictimaiyyətində çatdırmalıyıq. Çatdırdıq da Allah'a şükür, yəni qələbə bizim oldu, həqiqətən. Mən bu qələbə günü, yəni mən yaralı idim, bilmirdim, mən qulağım eşitmirdi, həqiqətən danışmırdım. Mən qələbə günü mən Qazaq deyirim, həqiqətən uşaqlar məni gətirdilər. Pəncərənin qabağına qələbəni onu da bildim ki, həqiqətən də qələbə bizimdir. Onsa bizim olmalıydı. Çünki biz o güclə irəliyirdik, hər gün, hər dəqiqə torpaq alırdıq. Ola bilər, efirlərdə bugün alınan torpaq sabah deyirlər. Amma hər gün orada torpaq alınırdıq. Özdə
Necə? Yani sevindiğimizden bilmirdik ne deyilir. Ancaq irəli. Niyə görə irəli? Döyüşdüyümüz çünkü kardeşlerimizin böyrümüzde şehit olurdu. Onlara ucaya baxıb, ucaya ermenin mermisinin üstüne gedirdik. Daha ucaya bilmirdik ya ne olurdu. Çünkü torpağımıza göre. Oranın da abu havası, gülü, çiçeği. Həqiqətən qış ayında, həqiqətən də o dağlarda gələn ətir qoxusu, çiçeklər, ətir qoxusu adamı tamam başka bir valih edirdi. Həqiqətən Qarabağ torpağı, Qarabağ məkanı özünün təbii şəraitinə görə, özünün gözəlliyinə görə çox fərqli bir məkandır. Eyni zamanda hər birimiz bilirik ki, Qarabağ həm də Azərbaycanın mədəniyyət beşiyidir. Azərbaycanın qədim tarixi Qarabağla çox sıx şəkildə bağlıdır və ona görə də mənfurların hər zaman belə deyək, üst tutduğu mənfurların hər zaman əldə eləmək istədiyi elə məkan da Qarabağ məkanı olubdur. Bəli, çox şükür ki, bugün Azərbaycan əskəri qalib əskərdir. Bugün Azərbaycan öz ərazi bütünlüyünün təminatı istiqamətində çox mühüm tarixi bir missiyanı yerinə yetiribdir. Və təbii ki, çox az bir hissə var ki, bugün o məsələlər də yaxın zaman kəsində dövlətimizin apardığı siyasət nəticəsində məhz masada o problemlər də həll olunacaq. Çünki bu coğrafiyada yaşayan ermənilər o torpaqlara gəlmədilər. 1805 Köyəkçay müqabiləsi, 1813 Gülüstan müqabiləsi, 1828 Türkmənçay müqabiləsi çərçivəsində bu mənfurlar bu torpaqlara məqsədli şəkildə yerləşdiriliblər. Onlar bu torpağa gəlmədilər. Bəli, biz xalq olaraq, azərbaycanlılar olaraq onlara necə deyirlər, qucaq açmışıq, onlara burada yaşamaq üçün şərait yaratmışıq. Onları heç vaxt etnik ayrı seçkiliyə məruz qoymamışıq. Amma bunun qarşılığında bu mənfurlar onlara dəstək olan və onları hər zaman öz maraqları üçün istifadə edən böyük güclərin əlaltısı olubdur. Böyük güclərin o mənfur əməllərini həyata keçirən bir məxluq olublar və ermənilərin xislətində də tarixən köləlik, tarixən təbəllik, tarixən onun bunun əlaltısı olmaq yazılıbdır. Bunu dünya tarixinə diqqət yetirsək, təkcə bunu bizlər yox, bizim tarixçilərimiz yox, eyni zamanda dünyanın məşhur tarixçiləri tarixən bunları qeyd ediblər. Ermənilərin necə nankör, necə vicdansız, necə yalançı, necə qorxaq, necə riyakar bir xalq olduğunu, bir toplum olduğunu hər zaman öz əsərlərində diqqətə çatdırıblar. Və təbii ki, biz də bundan sonraki mərhələdə gənclərimizin yetişməsində, formalaşmasında erməni mənfurluğunu, erməni xislətini və Ermənistanın bugün mövcud bir dövlət kimi məhz terror dövləti olmasını hər birimiz bilməliyik və imkanlarımız daxilində əlimizdə olan bugünkü informasiya resurslarından istifadə etməklə bunu dünyaya yaymalıyıq. Əvvəlki dövrlərə, biz 90-cı illərin əvvəlinə qayıtsaq, o dövrün informasiya məkanındakı vəziyyətini dəyərləndirsək, demək olar ki, ondan geniş şəkildə istifadə imkanları sıfıra bərabər olubdur. Yalnız əldə olan qəzetlər və televiziya kanalları olubdur. Amma bugün, müasir dövrdə, bugün elmin texniki tərəqqinin ən üst səviyyədə inkişaf elədiyi bir dövrdə biz sosial şəbəkələrin, informasiya portallarının, saytların üzərindən, eyni zamanda internet televiziyalarının üzərindən, telekanallar üzərindən biz ermənilərin kimliyini, ermənilərin iç üzünü maksimum dərəcədə yaymalıyıq, onu dünyaya çatdırmalıyıq. Hər ötən gün nəsillərdə yenilənmə olur, dəyişilmə olur. Artıq 10 ildən sonra Avropanın İstər mərkəzində, istərsə dünyanın digər ölkələrində olan və bugün uşaq olan, sonradan artıq yeni yetməli dövrünə qədəm qoyan həmin o xaricilərə də, o əcnəbilərə də biz indidən çatdırmalıq o informasiyaları. Onlar hər biri sanlamalıdırlar ki, Ermənistan təkcə Cənubi Qafqaz coğrafiyası üçün yox, ümumilikdə bütün dünya üçün ən böyük təhlükələrdən biridir. Çünki onlar dünyanın harasına gedirlərsə geçsinlər, orada öldürücü virus kimi öz əməllərini yaymaqda davam edirlər. Mərdan, mən sənə təşəkkür edirəm. Çox sağ ol ki, vaxtını ayırdın, gəldin, iştirak elədin. Sonda tamaşaçılarımıza, gənc nəsilə, yeni yetmələrimizə hər hansı bir ünvanlanacaq sözün varsa, buyur. Gənclərimizə olub ki, yəni, Qarabağ Azərbaycanın da, yəni Qarabağ adı da, Qarabağ deyənə, qara deyil də, Qarabağımız Allah üçün, yəni bizdədir. Gənclərimiz də ki, inşallah biz aldığımız torpaqlarda, indi gedən əskərlərimiz, orada qəşək, yəni öz layiqli vətən çəkişində dursunlar, yəni öz nətədimiyim. O xidməti borçlarını, xidməti borçlarını yerinə yetirsinlər, həqiqətən. Çünki da düşmən tərəfdən heç bir şey yoxdur onlara qarşı. Yəni ateş sad olmaz inşallah. Yəni yaşasın Azərbaycan.
Təşəkkür edirəm bir daha. Minnətdarıq iştirak elədiniz və təbii ki, sizləri, vətən oğullarını cəmiyyətimizə tanıtmaq, onu örnək olaraq formalaşmaqda olan, yetişməkdə olan gənc nəsilə çatdırmaq bizim borcumuzdur.